Salam, hər vaxtınız xeyir. Avtobus zolağına hansı halda daxil olmaq olar? Hansı halda həmin zolaqda dayanmaq olar? Hansı halda həmin zolaqda hərəkət etmək olar? Və sair. Bu kimi suallara cavab tapmaq istəyirsənsə, səni də maraqlandırırsa, onda bu videoya diqqətlə bax, bütün suallarına cavab tapacaqsan. Deməli, bir zolağa, avtobus zolağı, yəni ümumi istifadədə olan nəqliyyat vasitələrinin hərəkət zolağı demək üçün həmin zolağı bildirən mütləq nişan olmalıdır. Və bu nişanlardan biri olmalıdır. Yəni bu nişanlar olmadan zolağa avtobus zolağı demək olmaz. Yəni təkcə A yazısı, o asfaltdakı yazılır A və yaxud bus yazılır. Bax o yazılar olmaqla həmin zolaq avtobus zolağı demək olmaz. Və bu nişanların mənası nədir? Əvvəlcə onu qeyd edeyim. Deməli, birinci nişana baxaq, 5-9 nişanı. 5-9 nişanı avtobus zolağını bildirir. Yəni bizdə trolleybus, tramvay yoxdur deyə birbaşa avtobus zolağı deyirəm də bu. Avtobus zolağını bildirir. Hansı zolağın üstündə asılıbsa nişan, həmin zolağa aiddir. Əgər nişan yolun kənarında quraşdırılıbsa, onda yolun sağ kənar zolağına aiddir həmin o avtobus zolağı. İkinci nişan. İkinci nişan, deməli, bu xətti görürsünüz. Bu düz xətt o deməkdir ki, buradakı zolaqlarda avtomobillər bir istiqamətə hərəkət eləyir. Adi nəqliyyat vasitələri. Yəni bu yol bir tərəfli yoldur. Və bu bir tərəfli yola əks istiqamətdə ümumi istifadədə olan nəqliyyat vasitəsi gəlir. Və bu nişanda onu bildirir. Yəni bu lövhədə görürsünüz də, ox işarəsi bu yolun bir tərəfli olduğunu bildirir. Əks istiqamətdə ümumi istifadədə olan nəqliyyat vasitələrinin hərəkət etdiyini bildirir. Və üçüncü nişanımız və dördüncü nişanımız. Bu nişanları görürsünüz də. Deməli, bir yol gəlir, bu yola çıxırsa, sürücülərə məlumat verilir ki, buradakı nişandır da, bax, buradakı nişanı görürsünüz. Sadəcə olaraq yan yoldan gələndə bu sürücülərə məlumat verilir. Bu sürücüyə məlumat verilir ki, çıxdığın bu yolda 2 dənə zolaq var, görürsünüz. Və yaxud 3-5 zolaq ola bilər, fərqi yoxdur. Çıxdığın bu yolda avtomobillər ancaq sağa hərəkət eləyir. Bu yol bir tərəfli yoldur. Bu işarə onu bildirir. Avtomobillər sağa hərəkət eləyir. Sola isə ümumi istifadədə olan nəqliyyat vasitələrinin zolağıdır. Və həmin zolağa sən dönə bilməzsən. Adi nəqliyyat vasitələri həmin zolağa dönə bilməzlər. Ona görə də sürücü düzünə də gedə bilər, sağa da gedə bilər, geriyə də dönə bilər. Sola dönməsi qadağandır. Burada da əksinədir. Görürsünüz, burada avtomobillər sağa gedir, burada isə sola. Sürücüyə məlumat verilir ki, sən sağa dönə bilməzsən, avtobus zolağıdır və yaxud da buradan dönə bilməzsən də, bu zolaqlara da dönə bilməzsən, çünki əks istiqamətdə hərəkət eləmiş olacaqsan. Axın bu tərəfədir, sol tərəfədir. Bu qaydada, yəni bu nişanlarla bağlı məlumat verdik. Keçək əsas məsələyə, bizim yollarımızda gördüyümüz 5-9 nişanı ilə bağlı məlumat verək. Deməli, biz bu nişanı görürüksə dedik, hansı zolağın üstündədirsə, həmin zolağa aiddir, sağ kənardadırsa, sağ zolağa aiddir. Bu zolaq 1.1 xətti ilə, bütöv xəttlə ayrılıbsa, həmin halda bu zolağa daxil olmaq qadağandır, bunu hər kəs bilir də. Yəni bu xətt elə bilər ki, bir bardurdur. Bura kəsib keçmək olmaz. Və xətt ola bilər ki, qırıq-qırıq xətt olsun. Avtobus zolağı qırıq-qırıq xəttlə ayrılsın, 1.5 xətti ilə ayrılsın. Bu halda sürücü bu zolağa daxil ola bilər. Ancaq bu şəkilə baxın, ancaq daxil olandan sonra burada düzünə hərəkət edə bilməz. Daxil ola bilər və oradan da çıxa bilər. Orada düzünə hərəkət qadağandır. Və sual ola bilər ki, bəs onda bura niyə daxil oluram? Əgər daxil olub düzünə hərəkət edə bilmirəmsə, həmin zolaqda hərəkət edə bilmirəmsə, mən onda bu zolağa niyə daxil oluram? Cavab belədir. Burada sərnişin mindirmək və düşürmək məqsədi ilə. Yəni sənin sərnişinin burada düşmək istəyirsə, sən həmin sərnişini burada düşürə bilərsən və yaxud burada olan sərnişini sən oradan götürə bilərsən və dərhal da həmin zolaqdan çıxmalısan. Bu zaman diqqətli olmaq lazımdır. Sən bu zolağa daxil olmaq istəyirsənsə, sağ güzgüdə baxmalısan. Arxadan gələn ümumi istifadədə olan nəqliyyat vasitələri yoxdursa, ondan sonra bu zolağa daxil ola bilərsən. Yəni sən burada sərnişin mindirməyin, düşürməyin bu proses ümumi istifadədə olan nəqliyyat vasitələrinə maneçilik yaratmamalıdır. Və bu dediklərim taksi falan aidiyyəti yoxdur ha, yəni hamıya aiddir. Taksiyə də, adi nəqliyyat vasitəsinə də bu zolağa daxil olub sərnişin mindirmək, düşürmək məqsədi ilə daxil olmaq olar. Belə. Sonra manevr zamanı, dönmə zamanı sürücü avtobus zolağına daxil ola bilər. Götürək bax bu şəkili. Bu şəkilə baxaq. Qırıq-qırıq xəttlə ayrılıb düz yol ayrıcına qədər. Avtobus zolağı qırıq-qırıq xəttlə ayrılıbsa, sürücü qanun deyir ki, dönməzdən əvvəl, əgər sağa dönürsə sürücü sağ kənarı tutmalıdır hərəkət hissəsində. Bu sürücü qaydalara uyğun dönür, avtobus zolağına daxil olur. Yenə də arxadan ümumi istifadədə olan nəqliyyat vasitələri gəlmirsə, ona mane olmaq qadağandır. Və sürücü daxil olur avtobus zolağına, oradan manevr edib dönür sağa. Əgər avtobus zolağı bütöv xəttlə ayrılıb gəlir yol ayrıcına qədər, düzdür, bu standarta uyğun deyil, belə olmamalıdır. Hərəkət bu cür təşkil olunmamalıdır. Belə olmalıdır, belə. Bu cür gəlibsə, sürücü burada son dərəcə diqqətli olmalıdır, çünki buradan ümumi istifadədə olan nəqliyyat vasitələri gələ bilər, buradan qaydaları pozan sürücülər gələ bilər, yüksək sürətlə hərəkət edə bilər, buradan operativ nəqliyyat vasitələrinin sürücüləri gələ bilər. Hər bir halda sürücü buradan dönməzdən əvvəl diqqətli olmalıdır. Bu zolaqdan nəqliyyat vasitəsinin gəlib gəlmədiyini yəqin etməlidir, ondan sonra dönə bilər. Və yola çıxarkən çıxdığın yolda birinci zolaq avtobus zolağıdır. Sən bu zolağa daxil olmalısan, ikinci zolağa dönmək olmaz.
birinci zolağa daxil olmalısan, qırıq-qırıq xəttdən də çıxmalısan ikinci zolağa. Yəni sənin avtobus zolağında hərəkət eləməyinə icazə verilmir. Bir dənə burada əlavə bir şey qeyd edeyim. Burada çox sürücülər belə cərmələnir. Deməli, tutaq ki, burada bir parklanma yeri var və yaxud bir market falan var. Qırıq-qırıq xəttdə sürücü gəlir buradan daxil olur. Hansı ki, qabaqdan dönmək istəyir də sağa. Buradan daxil olur. Hansı ki, bu qırıq-qırıq xətt bura girmək üçündür. Daxil olur bura ilə hərəkət edib gəlib dönəndə qaydaları pozur. Bax, bir çox sürücülər belə cərmələnir. Ona görə də diqqətli olmaq lazımdır. Bax, yaxınlaşmaq lazımdır yol ayrıcına, kəsişmə yerinə yaxınlaşmaq lazımdır. Burada ən azı bir 20 metr məsafədə şərait yaradılmalıdır. 20 metrə qədər, deyək ki, bax buradan 20 metrə qədər şərait yaradılmalıdır ki, qırıq-qırıq xətt olmalıdır. Sürücü bu yaxınlıqdan dönsün, qısa müddətdə də buradan çıxsın. Yəni sən daxil olub buradan 100 metr falan gedib, oradan dönməyin düzgün deyil. Həmin zolaqda hərəkət edə bilməzsən. Belə, əslində standartda 80 metrdir. 80 metr qırıq-qırıq xətt olmalıdır ki, sürücü dönsün, gəlsin 20 metrə qədər. Bu 20 metrdən sonra bütöv olur bura. Çünki o 20 metrdə dönmək olmaz. Həmin zolağa daxil olmaq olmaz. Amma indi şəraitdən asılı olaraq ola bilər ki, daha qısa məsafədə qoyarlar qırıq-qırıq xətti. Nəysə, sonra keçdik, bunu izah elədik. Qaldı əsas bax bu məsələ. Deməli, bu avtobus zolaqları bilirsiniz də, müəyyən vaxtlarda qüvvədən düşür. Onu izah eləyək. Deməli, 5-9 nişanıdır, avtobus zolağını bildirir və onun altındakı bax bu əlavə quraşdırılmış lövhəcik bildirir ki, bu nişanın qüvvəsi burada göstərilən qədərdir. Bax, göstərilən vaxta qədərdir. Bu nümunədə saat 7-dən, səhər saat 7-dən axşam saat 10-a qədər avtobus zolağı qüvvədədir. Deməli, axşam saat 10-dan səhər saat 7-yə qədər qüvvədən düşür avtobus zolağı. Və burada diqqət eləyin. Avtobus zolağı qüvvədən düşəndə avtomatik buradakı xətt də qüvvədən düşür. Yəni bura bütöv xətt çəkilibsə, indi qırıq-qırıq xəttdirsə, məlum məsələdir, bura daxil olmaq olar. Bütöv xəttdə olanda bir çox sürücülər buradan zolağa daxil olmur. Harda qırıq xətt varsa oradan dönür. Bax bundan qorxmaq lazım deyil. Bütöv xəttdə avtobus zolağının bax bu nişanı ilə birlikdə qüvvədən düşür. İstənilən halda, istənilən yerdən qırıq-qırıq xətt olmasın, bütöv xətt olsun, kəsib keçmək olar. Və keçsin burada dayanmaq da olar. Əgər başqa qaydanı pozmursan da, indi tutaq ki, dayanmanın başqa qaydalarını poza bilərsən. Misal üçün bura döngə yeridir. Buradan 3 metrdən sonra dayansan, qaydaları pozursan. Dayanma durma qaydasını pozursan, 5 metr gözləmək lazımdır və s. Deməli, dedik, xətt qüvvədən düşdü. Bu zolaqda dayanmaq da olar, hərəkət eləmək də olar. Ancaq burada diqqət eləyin nəyə? Orada dayanacaq ola bilər. Avtobus zolağında dayanacaq ola bilər. Həmin dayanacağın vaxtı yoxdur. Yəni dayanacaq qüvvədən düşmür. Zolaq qüvvədən düşür, dayanacaq qüvvədədir. Dayanacaqdan da əgər tək nişandırsa 15 metr məsafəni gözləmək lazımdır. Nişanın yanında əlavə ziqzaq, sarı ziqzaq varsa 1.17 nişanlanma xətti. Həmin xəttdən 15 metr məsafəni gözləmək lazımdır. Ondan sonra dayanmaq, durmaq olar.